Sənəb Erdoğanla İlham Əliyev Türkiyə-Azərbaycan münasibətlərini o səviyyəyə qaldırıb ki, orada hər hansı bir hakimiyyət dəyişikliyi də bu münasibətlərə ciddicə vurmaz və belə bir cəhddə olan şəxsləri də Türkiyə xalqı əf etməz. Buna görə də mən növbəti dəfə Ermənistanın bu təxribatçı fəaliyyətini qınayıram. Azərbaycan Respublikası Prezidentinin Fransanın iştirakı ilə hər hansı bir danışıqda iştirak etməyəcəyinə dair mövqeyini növbəti dəfə dəstəkləyirəm və alqışlayıram. Hesab edirəm ki, Fransa Ermənistanın böyük bacısı kimi özünün tərəfsizliyini nümayiş etdirə bilməyib. Ona görə də bu proseslərdə iştirak etməməlidir və Azərbaycan da buna imkan verməlidir.